Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda dəhşətli qəza. Tara Əlayki bacının üstündən keçdi Binəqədi rayonunda avtomobil iki piyadanı vurub. Milli Az xəbər verir ki, hadisə rayonun Biləcəri qəsəbəsində baş verib. Məlumata görə, Aqil Səmədov idarə etdiyi Mercedes-Benz Axur M markalı qoşqulu yük avtomobili ilə Cəmilə Eyvazova və bacısı Elmira Eyvazovanı vurub. Hadisə nəticəsində Cəmilə Eyvazova ölüb. Faktla bağlı araşdırılma aparılır.